Mərhəmətli və rəhimli Allahın adı ilə. Allah üçün həcc və ümrəni tam yerinə yetirin. Əgər sizin qarşınızı kəssələr, müyəssər olan bir qurbanlıq verin. Qurbanlıq öz yerinə çatana qədər başınızı qırxmayın. Sizlərdən xəstələnən və ya başındakı xəstəlikdən əziyyət çəkən varsa, fidyə olaraq ya oruç tutmalı, ya sədəqə verməli, ya da qurban kəsməlidir. Əminamanlıq içində olduğunuz təqdirdə ümrəni bitirib, həccə qədər qadağan olunanlardan istifadə edən kəs, asan başa gələn bir qurbanlıq verməlidir. Qurbanlıq tapmayanlar isə həcc əsnasında 3 gün və vətəninə qayıtdıqda isə 7 gün oruç tutmalıdır. Bu da tam 10 gün edir. Bu, ailəsi Məscidül Haramda yaşamayanlara aiddir. Allahdan qorxun və bilin ki, Allah şiddətli cəza verəndir. Həcc ziyarəti məlum olan aylardadır. Bu aylarda həcci yerinə yetirməyi niyyət edən kəs, həcc ziyarəti əsnasında qadını ilə yaxınlıq etməməli, günah işlər görməməli və mübahisələrə qoşulmamalıdır. Sizin etdiyiniz yaxşılıqları Allah bilir. Özünüzlə azuqə götürün. Ən yaxşı azuqə isə təqvadır. Məndən qorxun, ey ağıl sahibləri.